Salam əziz izləcilər. Bu videoda 2021-ci ilin qəbul suallarını görmüş olacaqsınız. Vaxt yerindəyik, suallarımıza izahla. 51-ci sualımız şəkil cədvəlləri ilə bağlı bir sual tipidir. Baxın, 1-ci və 2-ci şəkildən görünür ki, beləbərin sandakı bənbə şəkil alınıb. Demişdik ki, fərqli rənglər və eyni bir fiqur var, səncaq rənglərin toplanmasına baxmış olacaqsınız. Baxın, ağ + qara bizə nəyi verir? Ağ verir. İstəsək bir kənardan yaza bilərik. Ağ + qara = dağa. Daha sonra məsələn bunu başqa bir yerdə sübut edək. Məsələn baxın burada ağ plus qara variantı. Yenə, yenə ağı verib. Deməli tapdığımız qayda qanlıq doğrudur. Deyə çox da vaxt itirməyəcəm artıq bu hissədə. Birbaşa keçəcəm həll hissəsinə. Demişdi ki, cavab variantları ilə işləmək daha yaxşı olur bu hallarda. A variantı və B variantı arasında bir fərqi baxmış olsa. Baxın A variantında bu hissə ağdır, B-də qaradır. Birbaşa həmin hissəyə baxaq. Baxın ağ plus ağ. İndi yuxarıda görək ağ plus ağ bizə nəyi verir? Ağ plus ağ bərabərdir. Baxın bu hissədə ağ plus ağ bizə verib qaranıq. Demə, ağ plus haqq qalanı verirdi, həmin isə qara olmalı idi. Artıq A variantı yanlışdır. B ilə C variantında yenə həmin hissədə fərq var. C variantı yanlışdır. B və D variantları arasındakı fərqə baxmış olsaq, baxın, B-də bu hissə qaradır, amma D-də bu hissə ağdır. Həmin hissəyə birbaşa baxsaq, görərdi ki, qara plus qara. Ağını pərvən hissədə indi görək qara plus qara bizə nəyi verir? Diqqətlə baxmış olsaq, baxın, bu hissə də qara, plus qara. Eyni yerlərə baxırıq, bizə verir bağı. Deməli qara plus qara bizə ağı verirsə, həmin hissə artıq ağ rəngdə olmalıdır. Deməli B variantı yanlışdır. İndi qaldı E və D variantları. Hər hansı bir fərqə baxaq. Baxın, bu hissədə belə bir fərq var. Bura qaradır. D variantda isə bura ağdır. Həmin hissəyə baxmış olsaq artıq, baxın. Qara plus qara. Qara plus qara bizə nəyi verirdi? Ağı verirdi. Deməli həmin hissə ağ olmalı idi. E variantı yanlışdır. Doğru variant məhz D variantıdır. 52-ci suala baxırıq. Yazıb ki, qan da yoğunluq müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. AB və C 0-dan və bir-birindən fərqli bir rəqəmli müsbət ədədlərdir. Deməli, baxırıq ki, A + 4 bizə B-ni verib, B - 3 edib bizə 9-u verib. Maks ABC və minimum ABC cəmini tapmalıyıq və onları daha sonra bir daha cəmləməyə çalışmalıyıq. İndi baxın, A + 4 bizə B-ni veribsə, əgər A 1 olsa, B 5 olar. B 5 olduğu halda C olar necə 4. İndi baxaq. Bu zaman qiymətləri yerinə qoymuş olsaq nə çıxır? Baxın, 1. A-nın qiyməti A+B+C. A-nın qiyməti oldu 1, B-nin qiyməti 5, C-nin qiyməti oldu 4. Cəm bizə verir onu. Daha sonra əgər daha ki A-ya 2 vermiş olsaq, B-nin qiyməti olacaq 6, B6 olduğu halda C olacaq neçə? 3. Bu zaman A-nın qiyməti olacaq neçə? 2, B-nin qiyməti 6, C-nin qiyməti 3. Cəm bizə verəcək 11-i. Əgər A-nın qiyməti 3 olmuş olsaydı, B olardı 7, B7 olsa C olardı 2. A-nın qiyməti 3 olduğu halda B 7 olur. C isə olar 2. Cəmi bizə verəcək 12-ni. Növbətə A-nın qiyməti 4 olmuş olsa, 4 + 4 B olar 8. B 8 olsa C olar 1. A-nın qiyməti 4 olsa, B-nin qiyməti 8, C-nin qiyməti olacaq 1. Bu da bizə verəcək 13-ü. Əgər A-nın qiyməti 5 olmuş olsaydı A-nın qiyməti 5 olsa. B olanda 9 artıq gələcək C olayıdı 0, sıfır, amma 0-dan fərqi də yazılıb. Deməli artıq 5 beş və 5-in möhkədlər heç bir aldı ödəməyəcək. Bu aldı ən kiçik qiymətimiz olur 10, ən böyük qiymətimiz olur 13. Bizdən 10 və 13-ün cəmini istəyir. Bu da bizə nə cavab verəcək? 23-ü vermiş olacaq. Cavabımız olacaq E variantı. 53-cü sual. Məhkəmə e, bir e, mətndir. Yazılıb ki, qlobal istiləşmə nəticəsində A bölgəsində yaşılıqların bir hissəsi yox oldu. Cümlədən çıxan nəticə aşağıdakılardan hansıdır? Baxın, qlobal istiləşmə nəticəsində A bölgəsində yaşayışların bir hissəsi yox olub. Deməli, A variantda yazılıb ki, A bölgəsi qlobal istiləşmədən zərər çəkən yeganə ərazidir. Bunu bilmirik, çünki cümlədən kənara çıxa bilmərik biz espiraldan. Nə verilibsə ona əsaslanmalıyıq. A variantı getdi. B-də yazılıb ki, dünyanın hər yerində qlobal istiləşmənin təsiri hiss olunur. Xeyr, bununla da bağlı hər hansı bir informasiya yoxdur. Nəsə deyə bilmərik. Yəni reallıqda necədirsə Birbaşa bunu əsaslana bilmərik. Mətində nə yazıb son əsaslanmalıyıq. C-də yazdıb ki: "Yaşıl otörtüyünün yox olmasının tək səbəbi qlobal istiləşmə deyil." Bunun da konkret deyə bilmirik. D-də yazdıb ki: "A bölgəsi qlobal istiləşmədən ən çox zərər çəkən ərazidir." Xeyr, buna da bağlı hər hansı bir məlumatımız yoxdur. Növbəti variantı oxuyacağıq indi. E-də yazdıb ki: "Qlobal istiləşmədən əvvəl A bölgəsində yaşlılıqlar daha çox idi." Bəli, bu tamamilə doğrudur. Nəyə görə? Baxın, qlobal istiləşmə nəticəsində A bölgəsindəki yaşılıqların bir hissəsi yox olub. Deməli, əvvəlcə daha çox imiş ki, onun bir hissəsi yox olub. Ona görə də biz deyəcəyik ki, əvvəl daha çox imiş, ondan sonra da azalmağa başlayıb. Deməli, E variantı doğrudur. 54-cü sual analogiya sualdır. Baxın, dedik ki, cümlə qurmalıyıq. İqtisadi böhran eyni zamanda burada nə olacaq? Cərrahi əməliyyat olmuş olacaq. Deməli, doğru variantımız A variantıdır. Həm ardıcıllıq qorunmalıdır, həm də məna eyni mənaya gəlməlidir. Növbəti suala baxırıq. 55-ci sualımız. Şəkil münasibətlərinə bağlı bir sual tipidir. Yəni diqqətlə baxmış olsaq, baxın, birinci şəkildən alıb ikinci şəkli. Necə olur? Baxın, ağ rəng burada, baxın, bu hissə ağ rəngdir, burada rəngi dəyişib olub qara. Rənglər əksinə dəyişib. Ağ rəngləri olub qara rənglər, qara rəngləri olub ağ rənglər. Birinci şəkildən ikinci şəkə keçərkən, bəs 2-dən 3-ə kəsərkən hansı qayda-qanunluq baş verir? Baxın, sağ tərəfdə olan bu 2-dən 3 bucaq keçib yuxarı hissəyə bura. Sanki baxın bura istəsəm baxır sağa doğru, burada baxır yuxarı doğru. Saat əqrəbinin əksi istiqamətinə 90 dərəcə hərəkət edir növbəti dəfə. İndi eyni qayda-qanuna baxın. Bu kənar hissələrəm ağdır, baxıram ki, burada olan hamısı qara. Rənglər əksinə dəyişib. Yenə baxın, burada olan bu 2 dənə ağ süpuzağım 90 dərəcə saatın əksinə hərəkət edib, kesib yuxarı hissəyə. Eyni qaydada indi mən nə etməliyəm? Birinci fiqurun rəngini əksinə dəyişib, sonra 90 dərəcə hərəkət et etdirməyə çalışmalıyam. İndi fiqurun rəngini əksinə dəyişdirmiş olsaq, baxaq necə alınacaq. İlk o dəqiq mənim hissələrdən başlayıb rənglərimizi əksinə dəyişməyə. Baxın, məsələn, hansı hissəyə baxaq? Bu hissə qaradır, digər hissə bütövlükdə ağdır. Deməli, cavab variantı indi əksinə olmalıdır. 2-ci şəkildə hələ ki birinci rənglərə əksinə dəyişirəm. Sonra fırladacaq hər hansı bir istiqamətə. Baxın, sağ güncü, sağ aşağı güncü qaradır, sol aşağı güncü, sol yuxarı güncü ağdır. Əksinə dəyişəcək. Sol tərəf qara, sağ tərəf ağ olmuş olacaq. Baxın, indi yəni bir-bir variantlara baxmış olsaq, A da, B də hələ ki doğrudur. C-də baxın yanlışdır, ərake Çünki dedi ki, sol tərəf rəngi dəyişəcək qara olacaq, sağ tərəf ağ olunmuş olacaq. Amma burada mərkəz qaradır, sol və sağ artıq burada. Doğru deyil. C variantı yanlışdır. Yenə D variantı yanlışdır. Baxırıq ki, e variantında yenə E variantı baxın. Bu hissələr doğru vermir. B e variantı yanlışdır. Qaldı A və B variantları. A və B variantlarında eyni şəkillər verilibdi. Artıq biz tapmalıyıq ikinci qayda qanunuğu. Deməli, baxın, ikinci şəklimiz olacaq bu şəkildə. A və B də verilən bu şəkillər kimi. İndi isə saat əqrəbinin əksinə doğru və ya sağa doğru 90 dərəcə fırlatmağa çalışmalıyıq. Bu zaman baxın, bu üstəki şəkil alacaq bu vəziyyəti. Təəssür ki, doğrudur. Amma baxın, burdakı bu şəkilim sağa doğru fırlatdıqda bu vəziyyəti almayacaq. Nəyə görə? Məsələn, bu qara hissə hardadır? Sanki sol yuxarı baxır. 90 dərəcə saatın əksinə fırlatmış olsa, mən bu düzbucağı hara baxmalıdır? Sol yuxarı baxmalıdır. Sağ yuxarı baxırsa, indi baxmalıdır sol yuxarı. Ki burada bir 90 dərəcə əmələ gəlsin. Amma baxıram ki, burada ümumiyyətlə doğru bir fiqur verilmiyib. B variantı yanlışdır. A variantı doğru olmuş olacaq. Baxın, bu isə baxır sol yuxarı. Sağ yuxarı daha doğrusu. Burada isə baxır sol yuxarı. Həqiqətən 90 dərəcə saatın əksinə doğru hərəkət edib. Doğru cavabım oldu A variantı. İndi isə keçirəm növbəti suala. Elə onun sualda operatorlarla bağlı bir sual tipi verilib. Yazıb ki, sual əvəzinə hansı ədəd yazılmalıdır. Verilmiş şərtlər müsbət ədədlərə uyğundur. Baxın 42 dedikdə ağlı içinə gəlir. Ağlı iç gələn 6 və 7-dir. İndi məs hansını 6 yazım, hansına 7 yazım? Burda aşağıda baxıram ki, hasilə 24-ə bərabərdir. Deməli, mən artıq buna 7 yazsam burada 7-yə vurub nə isə 24 ala bilmərəm. Deməli, bunu 6 yazsam Buna 7 yazsam hələlik doğru olar. Bu zaman oxa düşər 4. İndi digər hissələrə də baxaq görə ödəyəcəkmi? Ox 4 olsa, üçbucaq 7 olsa 4 də 7 28 verir. Bəli, ham söyür, artıq yerinə yazıb hesablaya bilərəm. Kvadrat 6-dır, üçbucaq 7-dir, ox isə 4-dür. Cəmimiz 17-ni vermiş olacaq, cavabımız olacaq A variantı. 57-nin sualda yazılıb ki, riyaziyyat müəlliminin dediyinə görə məsələni həll edən oğlanların sayı onu həll etməyən qızların sayına bərabərdir. Düşünək ki, oğlanların sayı odur, qızların sayı 2-dir. Məsələni həll edən oğlanlar olsun x, həll etməyən oğlanlar olsun y. Qızlarda isə bu nisbət a və b şəklində olmuş olsun. Davamında yazdım ki, qızların sayı oğlanların sayından çoxdur. Aşağıdakı mualizələrdən hansı doğrudur? Ümumilikdə qızların sayı oğlanlardan çoxdur. Eyni zamanda burada demişdi ki, məsələni həll edən oğlanların sayı, yəni x bərabərdir nəyə? Məsələn həll etməyən qızların sayı, yəni b-yə bərabərdir, x bərabərdir b-yə. Biz artıq bunların hər hansı birini götürüb əvəzləyə bilərik. Hələ ki keçək e, variantları bir-bir oxuyaq. A-da yazılıb ki, qızların sayı məsələni həll edən həll edənlərin sayından azdır. Verilmiş variantları burada qurduğumuz sistemə əsasən yaratmağa çalışacağıq. A variantını yazılıb ki, qızların sayı məsələni həll edənlərin sayından azdır. Qızların sayı k-dir. Məsələni həll edənlər kimlərdir? Dedi ki, oğlanlardan x-dir qızlardan isə adır. Yəni x + a bizə nəyi verir? Məsələni həll edənlərin sayı. Eyni zamanda da buradan bilirdik ki, x də b-yə bərabərdir. Gətirib x sıfır yerinə b yazmış olsaq, elə nə alacağıq? Qızlar almış olacağıq. Bu zaman qızların sayı məsələnin həll edənlərin sayına bərabər olmuş olar. Ondan az olmaz. Deməli, a variantı yanlışdır. Burdan x bərabərdir b-nin yerinə yazaq. Oxuruğnu b-ni. Məsələni həll etməyənlərin sayı oğlanların sayından azdır. Məsələni həll etməyənlər kimlərdir? y və bdir. y + b İndi tikəyə baxmış olsaq, yazır ki, məsələni həll etməyənlərin sayı oğlanların sayından azdır. B eyni zamanda bizdə nə idi x idi. B-ni silirini yazırıq x-i. Y + x də bizə yenə oğlanları vermiş olacaq. Deməli, nə səbəbdənsa az deyil burada. Yəni həll etməyənlər ilə oğlanların sayına bərabərdir. B-ni sildim. İndi baxırıq növbəti varianta. Məsələni həll edən qızların sayı məsələni həll etməyən oğlanların sayından azdır. Məsələni həll edən e, həll edən qızların sayı olacaq A. Məsələn həll etməyənlər isə bizdə kimlər idi? Məsələn etməyə olanlar da doğrusu y idi bizdə. Deməli bu ikisinin də yazılıb ki, məsələnin həll edən qızların sayı məsələnin həll etməyə olanlar sayından azdır. Deməli ay-dən kiçikdir e, şərti verilib sizə. İndi bunu müqayisə etməyə çalışmış olsaq. Baxın, burdan bilirik ki, b x-ə bərabərdir, amma biz artıq a ilə y, -y arasından hansı biri asılığa bilmirik. Amma ümumi nəticəmizdən belə bir e, hal çıxarda bilərik. Baxın, qızlar oğlanlardan çoxdur və x də x ilə b bir-birinə bərabərdirsə, məcburən ay-dan çox olmalıdı ki, ay-dan çox olmalıdı ki. Qızların sayı oğlanların sayından ümumiyyətlə çox olmuş olsun. Bu halda nə olar oçsa ay-dan çox olmuş olacaq, yəni kiçik olmayacaq. Bu şərt yanlışdır. C variantı artıq ödəmir. Baxın diqqət yetirin. X b-yə bərabərdir deyə və qızlar da oğlanlardan çoxdur deyə məcburam burda ay-dən çox olmalıdı ki baxın burdakı yuxarıdakı qızlar böyükdən oğlanlar şərti ödənmiş olsun əks halda ikidirdə ödənmiş olmayacaq indi gəldik d variantına d-də yazdıb ki qızların sayı məsələni həll edənlərin sayından çoxdur qızların sayı nə qədərdir a+b davamında yazdıb ki məsələni həll edənlərin sayından çoxdur məsələni həll edənlər kimlərdir x+a-dır onsuz da bilirəm ki x nə bərabərdir b bərabərdir. Yenə b yazmış olsam yenə eyni ifadələrəm. Deməli heç biri bir-birindən çox və ya az deyil. D De, variantı da yanlışdır. 57-də 7 57 yazılıb ki, məsələni həll etməyənlərin sayı oğlanların sayına bərabərdir. Məsələni həll etməyənlər kimlərdir? y + b Burdan artıq b-nin x olduğunu bilirim. Gətirib yerinə yazmış olsam həqiqətən oğlanların sayını almış olacam. Deməli e variantı doğru olmuş olacaq. Əgər bu şəkildə bir sistem qurmuş olsaydı çox rahat bir sual idi elə də çətin deyildi. 58-ci suala baxırıq. Demokratik, avtoritar yazılıb. Baxın, demokratik və avtoritar bir-birinin əksi anlayışlardır. Demokratik ə e, azad siyasi rejim olan bir dövlət sistemi sanki avtoritarın əksinə vahid bir şəxs tərəfindən tərəfindən idarə edilən bir dövlət formasıdır. Ona görə bir-birinin əksi olmuş olsa, cəldin əksinə olacaq, ləng olmuş olacaq. Deməli doğru cavabım olacaq D variantı. Digər variantlara da baxaq yermək deyil, qaçmaq deyil, tələsik deyil, çevik deyil. Həqiqətən D varianta doğrudur. 89-da yazıb ki, vərəq aşağıdakı kimi qatlanmış, qırıx xətləri ilə vərəqin qatlanmış hissələri göstərilib və üzərində mürəkkəb naxış vurulmuşdur. Mürəkkəbin vərəqin bütün qatlarında hopduğunu nəzərə alaraq onun açılışına müvafiq müvafiq variantı seçin. Baxırıq indi. 89-cu sualımız bu sualdır, yoxsa sağ tərəfdə verililib, elə bu sualdır. Deməli Bildiyimiz qatlanmış kağızın açılması sualında qeyri-adi bir şey yoxdur. Yəni şərtə baxıb qorxmuşusuz. Demişdik ki, sonuncu kəsi olduğu yerdə qalmalıdır. Baxaq görək sonuncu kəsiyimiz hardadır. Baxın, 40-40 xəttlər nəyi göstərir? Bu hissə qatlanı başağıya, baxın, bu hissənin üzərinə düşüb. Daha sonra yuxarıdan aşağı qatlandı, soldan sağa doğru qatlandı. Deməli, sonuncu kəsiyimiz harda qalıb? yuxarıdan aşağı qatlanmışıq, soldan sağa qatlanmışıq. Deməli aşağıda sağda sonuncu kəsim qalır. Demişdi ki, sonuncu kəsim doğru cavab variantında olduğu kimi qalmalıdır. Baxın, sağ aşağıda bütün variantları ayırmış olsaq, görərik ki, A variantı artıq yanlışdır. Çünki burada məsələn bu balaca kiçik üçbucaq aşağıda verilib, burada yuxarıda verilib. A variantı getdi. Daha sonra baxın, C variantı yanlışdır. Burada həm üçbucaq aşağıda, solda da, burada aşağıda sağdadır. Daha sonra baxın Yə variantı yanlışdır. Burada yuxarı solda adam, bizdə aşağı solda idi. Qaldı B və D variantları. İndi isə daha sonra nə demişdik? Verilmiş qatlar boyunca fiquru açmağa çalışmalıyıq simmetrik olaraq. Baxın, 2 qat boyunca. İxtiyari qatlar boyuncasa bilməliyik. Verilmiş qatlar boyunca açmalıyıq. Baxın, bu fiquru sağa doğru açmış olsaq. Baxın, artıq burada baxırıq ki, D variantında simmetriya pozulub. Bu kiçik üçbucağa baxın, sol tərəfdə burda aşağıda olmalı idi, amma burda sol yuxarıdadır. D variantında səsək qalırdı B variantı, deməli doğru variantımız olur B. 60-cı suala baxırıq indi də. Deməli 60-cı sualımız şəkil cədvəlləri ilə bağlı bir sualdı. Bir də elə də çətin deyildi. Bizə müxtəlif fiqurlar verilib. Baxın, qara üçbucaq, ağ üçbucaq və boz üçbucaq. Cəmi 3 üç rəngimiz var: qara, ağ və boz. Qara, ağ və boz bütün fiqurlar bu rəngdədir. İndi diqqətlə baxmış olsaq, üçbucaqlar, dairələr, kvadratlar və romblar Romplar, üçbucaqlar, dairələr. Üçbucaq e, dairələri, üçbucaqlar. Əsiki olan nələr? Romplar. Deməli bütün e, şəkillər romplarda ibarət olmalıdır. Onsuz da hamısı rompdur. 3 dənə əsas rəngimiz olmalıdır. Bütün rənglər eynidir. Deməli indi rənglərin hərəkətinə baxmış olacağıq. Ban qara yuxarıdadır, soldadır, soldadır, sağdadır. Qara soldadır, sağdadır, yuxarıdadır. Baxın burada sağdadır. İndi harda olmalı? Düymə çəkildi. Yuxarıda olmalıdır. Daha sonra solda olmalıdır. Deməli qara hissə yuxarıda olacaq, yuxarıda qara romb olmalıdır. Yuxarıda qara romb olmayan variantlar sildi. İndi baxıram ağ hissəyə məsələn. Ağ hissə görə bizdə harda olacaq? Baxın, yenə ağ hissə soldadır, sağdadır, yuxarıdadır. Sağdadır, yuxarıdadır, soldadır. Eyni qaydada, sanki saatın əksinə hərəkət edir. Yuxarıdadır, indi olmalı solda, sonra keçəcək sağa. Həqiqətən solda hissə də ağ olmuş olacaq. Onda da B variantında verilib. Cavab oldu B və keçirəm növbəti suala. 61-ə baxmış olsaq diqqətlə. Deməli A variantında grammatika yazılıb. Grammatika. Doğru yazaq. Aha. Daha sonra B variantında morfoloji yazılıb. Növbəti. Baxın artıq variantı deyim birbaşa. C variantında piktogram yazılıb. Piktogram. A, B, T, E bunların hər biri Azərbaycan dilini öyrənməyə bölmələri ifadə edir. Piktoqram isə e, şəkli yazının növdür, fərqləndir. E variantda sintaksis yazılıb. Daha sonra növbəti D variantında isə orfoqrafiya yazılıb. Dey, artıq E C variantını birbaşa görmək olur ki, bunlar hər biri Azərbaycan dilinin bölmələridir. E, Piktoqram isə şəkli yazılı növdür. Tamamilə fəqli bir anlayışdır. 62-ci suala baxacağıq. 62 yenə şəkil münasibətləri ilə bağlı bir sualdır. Bir də elə də çətin deyildi. Diqqətlə baxmış olsaq, baxın bu fiqurlar uyğun olaraq bu nöqtə boyunca əks istiqamətdə güc-gəcsə olunublar sanki. Rənglər də dəyişmirük. Normalda bu tip testlərdə həm güc-gəcsə olur, həm rənglər dəyişir. Amma burada heç rənglər də dəyişməyib. Baxın bu şəkil gəlib bu isəyə düşüb, burdakı şəkil bura düşüb. Nömrəti burdakı şəkilimiz bura düşüb. Bir dənə qalır baxın burdakı fiqurumuz ki Bu sağa doğru gücəksə olmamalıdır. Baxın. İndi ona uyğun variant tapmağa çalışsaq, bu hissəsində bir ağ üçbucaq var oturacaq hissəsində. Baxın, həmin kiçik ağ üçbucaq D variantında yoxdur. Oturacaq hissəsində bir dənə böyük üçbucaqımız yoxdur. E variantı yanlışdır. Ağ rəngdə idi. B variantında qara verilib, yanlışdır. C variantında isə daha böyük verilib, amma e, yanlışdır. Bu şəkildə olmamalıdır. Əgər diqqətlə baxsaq, A variantı rahat şəkildə görə bilərdik. Daha sonra 63-cü suala keçirik. Yazılıb ki, avtomobil şəhər içində 100 kilometr yolda 8 litr, şəhər kənarında 100 kilometr yolda 6 litr benzin sərf edir. Qrafikin 1 və 3 ilə işarələnmiş hissələri şəhər içi yollara, 2 ilə işarələnmiş hissəsi isə şəhər kənarı yollara uyğun gəlir. Qrafika görə avtomobil 250 kilometr yolda neçə litr benzin sərf edir? Baxın, deməli 1 və 3 şəhər içi yollara uyğun gəlir. Baxırıq ki, 1-də uyğun olaraq nə qədər gedib? 40 kilometr məsafə qət edib. 3-də isə 190-dan 250-yə. Nə qədər məsafə gedib? Baxırıq, 60 kilometr məsafə gedib. Deməli, biz indi təbəqə görə şəhər içi bütövlükdə nə qədər məsafə getmiş olacaq? 1 və 3 şəhər içi idi. 40 + 60 bizə verir 100-ü. Deməli, şəhər içi ümumilikdə 100 kilometr məsafə qət edib bu həmin avtomobil. Və bilirdik ki, şəhər içi yollarla gedərkən 8 litr benzinsiz. Deməli, şəhər içi məsafələrdə 1 və 3-də 8 litr benzinsizdir. İndi baxaq 2-yə. 2 isə bizdə şəhər kənarı yollara aiddir. 40-cı kilometrdən 190-cı kilometrə qədər məsafəni şəhər kənarı yoldan qət edib. Deməli 40 və 190 arasında neçə kilometr məsafə var? 150 kilometrlik məsafə var. Mən artıq bilirdim ki, 100 kilometrə şəhər kənarında 6 litr benzin içir. İndi düşünəcəyəm ki, bəs 150 kilometrə neçə litr içər? Burdan x-i tapsaq x bir başı alıncaq 9. Necə alınır? İstəsək tənansüb qura bilərik. x bərabər olar çarpaz vurmuş olsaq. 6 vur 150 bölünsün 100. Bu da bizə neçəni verəcək? Məsə 9-u vermiş olacaq. Və ya 100-dən 150-yə gəlmək üçün mən necə vururam? 1.5-ə vururam 100-ü. Elə onun altında 1.5-ə vurulmuş olsam, elə 9 ala bilərdim. Deməli 9 litr də içdi hardan? Şəhər kənarında. 8 + 9 də bizə nəni verəcək? 17-ni vermiş olacaq. Deyəcək ki, doğru cavabımız məs B variantıdır. Elə də sətim bir sual deyildi, asan bir qrafik sualı idi. 64-ün suala baxırıq, şəkil Ardıcılardır. Yenə şəkil münasibətləri daxilində belə deyək bir asan sual verilib. Baxın, aşağıda belə bir fiqurum var. Baxın, bu fiqur sağa doğru bir dəfə hərəkət etdi, gəldi bura. Yenə bir dəfə hərəkət etdi, gəldi bura. Növbəti bir dəfə hərəkət etsə ən sağ küncə gəlməli idi. Deməli, ən sağ küncdə olmayan variantları silərəm. A getdi. Növbəti baxıram məsələn burdakı kvadrata. Kvadrat bir dəfə yuxarı qalxdı, gəldi, tutdu baxın bu isə. Və ya çarpaz hərəkət etdi, daha doğrusu. Çarpaz hərəkət edib gəlib tutacaq bu isə. Hər ikisinin oğlanı tutdu. Növbəti bir dəfə də çarpaz hərəkət edib tutmalıdı Burhan, tutdu bu hissəni. İndi bir dəfə də hərəkət et etsə ya ümumiyyətlə görsənməyəcək ya da əksinə baxın bu hissədən başlamalı olacaq. İndi diqqətlə baxmış olsaq ümumiyyətlə kvadratı görmürük heç bir variantda demək olar ki, yəni D variantında olduğu yerdə qalıb amma olduğu yerdə qalmalı deyildi. Hərəkət edirdi çünki D variantı yanlışdı. Daha sonra baxaq məsələn nəyə? Üçbucaqlara baxmış olsaq. Üçbucağa baxın burdadır. Növbəti bir dəfə fərqi getdi et gəldi bura. Baxırıq ki, növbəti şəkildə yoxdur. Deməli, həqiqətən fiqurumuz sərhədə çatdıqda yoxa çıxır. Deməli, artıq üçbucaq olmayacaq. Üçbucaq olan variantları da silirik. B də 7. Qaldı 2 dənə variant. İndi dairənin yerini təyin etməyə çalışdıq. Dairə burada idi. Bir dəfə solda doğru hərəkət edib gəlib tutacaq buranı. Baxın, tutdu bu hissəni. Yenə bir dəfə solda doğru hərəkət etməlidir. Deməli, kvadratın yerinə gələcək. Həqiqətən gəldi bura. Bir dəfə də, də solda doğru hərəkət etsə, gəlib bu hissəni tutmuş olacaq. Ən sol hissəni tutmuş olacaq. Baxın, yevariant ye da burada verilmir ki, deməli yanlışdır yevariantı. C variantında isə həmin yerdə verilib. Deməli C variantı doğru variant olmuş olur. 65-ci suala baxırıq. İki dənə qayda qanunluq var burada. Baxın 2+2 bizə verib 4-ü. 6+10 bizə verib 16-nı. Bu qayda da davam edib. Eyni zamanda 4 4-ün 1-idir deməkdir. 16 4-ün 2-si deməkdir. 256 6 4-ün 4-ü deməkdir. Deməli x-in yeri gələcək 4^3. 4^3 bizə neçəni verəcək? 64-ü vermiş olacaq. Eyni zamanda bilirdim ki, bu iki səncəmizə 64-ü verməlidir. Deməli y-nin yerinə dolmalıdı 22, 2, 42 + 22 bizə neçəni versin? 64-ü vermiş olsun. Deməli cavabımız olacaq 64 və 22. O da bizə hansı variantda verilib? C-də verilib. Deməli 65-də də doğru cavabım oldu C variantı. İndi isə baxırıq neçənci suala? 66-cı suala. Yazıb ki, bir avtomobil Dayanacağında yer, yerlər soldan sağa doğru 1-dən 7-yə qədər nömrələnmişdir. Bir kağızdan yazaq baxın. 1 2 3 4 5 6 və 7. Bu yerlərdə 3 yük avtobusu var. Yük avtobuslarının sayı 3-dür. 2 taksi, 2 dənə taksi var və 2 dənə avtobus var. Aşağıda şərtlər daxilində saxlanılmalıdır. Yük avtobuslarının yanaşı saxlanılması məcburidir. Deməli, üç həftəmlər baxın bu şəkildə gələcək. Kük, kük, bu şəkildə gəlməlidir. Daha sonra taksilərin yanaşı saxlanılması məcburidir. Deməli, iki yerə taksi var. Taksilər də baxın bu şəkildə gəlməlidir. İndi yazılıb ki, avtobuslardan biri 3 nömrəli yerdə dayanmışdırsa, digərləri hansı yerlə dayana bilərlər? Deməli, avtobuslardan biri qətilib 3-cü yerdə. Amma avtobuslar da bağlı əlavə məlumat vermir ki, onlar yanaşı gəlməlidir yox, ya, gəlməməlidir. Deməli, gələ də bilər, gəlməyə də bilər. Bunu 100% bilmirik. İndi hansı etməllər var? Məsələn, mən iki yerə taksin yanaşır. Baxın, iki yerə yaza bilərəm. Taksi birinci, ikinci yerə yazdım taksinə. Daha sonra digər yerlərlə, məsələn, üçünü deyən yerə yazmalıyam. Mükafatəm üçün də yazdı. Bura taksin biri olar, 7-ci yerdə. Bu ola bilər. Və ya baxın. Mən taksin digərini 4-ə yazaram. Mükafatəm də üçün də baxın bu şəkildə bura yaza bilərəm. Deməli 4-də, 7-də bizdə nə ola bilər? Yerlərdə dayana bilərlər. İndi ən rahatı nə, necə olacaq? Birbaşa cavab variantları ilə gedəcək. 3 on stav avtobus yazmışıq. Məs avtobusun digərlərini hara yaza bilərik? Baxaq. Avtobuslarda 1-ci nömrəli yerdə dayanarsa, dayanmışdırsa, digər hansı yerlərdə dayana bilər? İndi bir-bir yoxlamağa çalışaq. Onsuz da biz bildik ki, 7-də də dayana bilər. Bəs 6-da görək dayana bilərmi? 6-ya mən avtobus yazmış olsam, artıq baxacam ki, bu mümkün deyil. Çünki 6-ya görə avtobus yazmış olsaydım, 7 boş qalardı. 7-yə mən taksi yaza bilmərəm, çünki taksilər ayrılmış olardı. Yük avtomobili yaza bilmərəm. Mən yük avtobullarını ayırmışam. Artıq 2 dən də avtobus var deyə bu avtobusda yaza bilmərəm. Deməli, əgər 6-da avtobus olmuş olsa, 7 boş qaldığı üçün bu mümkün deyil. A variantı sildim. Əgər 11-də 7 və 4-ü yaza bilərdim deyə B variantı bir başa nə ola bilər? Doğru olmuş olacaq. 5-ə yer avtobus yazmış olsaq, baxın, burada ya yükə taksi ayrılmış olacaq digərlərindən, digər yüklərdən və taksilərdən. Deməli, 4 bu şəkildə boş qala bilməzdi. Ona görə 5 olanları da silsəm 6 idi. Onu da bayaq silmişdik. Bu variantda səndə B variantı qalmış olurdu. 67-ci sual fəzə fiqurlarla bağlı bir sual tipidir. İndi bir-bir baxmış olsaq variantlarımıza. Burada ilk növbədə bu hərfləri düzəldək. Bunun əsəsinə 1, 2, 3, 4 və 5 şəkində olmalıdı, çünki bir neçəsi doğru ola bilər. İndi birinci variantı yoxlayaq. Diqqətlə baxmış olsaq görək burada nələr görə bilərik. Baxın, ikinci şəkildə görürük ki, A-nın açıq hissəsi alt səsi, Haşın yan tərəfinə doğru baxır. Amma mən bir dəfə birinci şəkildə haşa ayıtmış olsam sağa doğru. Haş alacaq, baxın, belə bir vəziyyətdir. Bu zaman A-nın bu alt hissəsi Haşın üstünə doğru baxacaq. Bu açıq hissəsinə baxacaq. Amma mən baxırdım ki, ikinci şəkildə yan tərəfinə baxır. Deməli, birinci yanlışdır. Məndən doğru olanları istəyir. Bir olan variantları silmiş olacam. B və C variantları getdi. Deməli, ya A, e, yəni 3 4, ya 2 3 ya da 2 5 olmuş olacaq. İndi baxıram ikinci şəkildə. Hər hansı bir yerdən yoxlamağa başlayacağam. Hələ ki ikidə hər hansı bir ə, yanlış bir hissəni görmək olmur. Baxın, məsələn hardan başlayaq? Yeni bir dəfə açırsam, iyi olacaq bu vəziyyətdə. IH-ın altına baxacaq və ya N-nin vəziyyətini yoxlamaq istəsəm, yenə açıram bu hissəyə. N oldu bu vəziyyətdə? I-ni bura gətirsək, həqiqətən görəcəyik ki, bizə baxın, I bir dəfə belə baxır. Bir dəfə fırlatsa solda olbaxacaq, bir dəfə fırlatsa aşağı doğru baxmış olacaq. Həqiqətən I-nin bu düz xəttdə yenə doğru baxacaq. Hər hansı bir problemi yoxdur e eyni zamanda baxın n hərfinə aşağılaşırdanda bu vəziyyət təşkil edəndə u hərfinin yanı ilə altı ilə e n-in yanı bir-birinə paralel idi. Bu da sırf şəkildən görünür. İkidə hər hansı bir problem hələ ki olmayacaq. Digər tərəfdən a-nın baxın bu açıq hissəsi h-a doğru baxır, doğrudur baxıb. t-nin bu düz xətti h-a doğru baxır, aşağı açıq hissəsinə. Baxırıq ki, t-ni bir də faşırsaq belə bir vəziyyət alınır. t-nin bu düz xətti h-a doğru baxır. Deməli iki doğrudur, hər hansı bir problem yoxdur. ikini götürmək olacağı xələki. Daha sonra 2 olan yeganə variantlarımız hansıdır? D və E variantları. Artıq mən də istəyirəm ki, 2 yoxdur. 5-i də yoxlasaq, 5 və 3-ü hər hansı biri doğru olsa, artıq cavabım doğru çıxmış olacaq. Məsələn, 5-ə baxaq elə. -hə. İndi yəni, diqqətlə 5-ə baxmış olsaq, görək hər hansı bir səhv yanlışlıq varmı? Əslində artıq görürük ki, baxın, i hərfinin bu düz xətti n-in baxın boşluğuna doğru baxır. Amma 5-də yanlış verilib. Baxın, i hərfinin, daha doğrusu i hərfi ilə bu düz xətt hara baxacaq? N-in yanına doğru baxacaq. Deməli, 5 yanlışdır. 5-i də silsək qalacaq E variantı. 3-ə baxmış olsaq 3 daxilində xənas bir problemi yoxdur. İ-nin baxın bu düz xəttdir. Kiçik nöqtəsi baxır H-a. Fırladıb gətirmiş olsaq bura doğru, baxın bir dəfə belə baxacaq, bir dəfə də bu şəkildə fırlatsaq həqiqətən İ-nin düz xəttə baxır, N-in bua çıxış hissəsindən doğru. Hər hansı bir problemi yoxdur. Deməli 2 və 3 doğrudur. Digərləri yanlış. 68-ci suala baxırıq. Baxın burada kəsirlər yaradıb bir-birinə bölmüş olsaq, rahat şəkildə bir-birinə vurmuş olsaq rahat şəkildə cavab ala bilərik. Məsələn, 2 də 6 vurulsun 2 də 14 şəklində baxmış olsaq, yəni bunlara bir kəsr ədədlər şəklində baxsaq, rahat şəkildə cavabı tapmaq olardı. 2 nin 6-sı ixtisar gedir, 3 qalır. 2 ilə 14 gedir, -7, 7 qalır. 7 də 3 21. Nəyə görə bu şəkildə baxıram? Baxın, bu hissələrdə artıq biz çarpaz və yuxarı-aşağı belə bilməzdik. Gərək kəsrləri bir-birinə vuraydıq birbaşa. Baxın ixtisarlarımızla farsaq, burada qaldı 2. Yenə ixtisar aparsaq burada 2 iki qalıb. 2 ilə də 26 ixtisar getsə alınacaq 13. Həqiqətən baxırıq ki, bu hissə 13 yazılıb. Eyni qaydada birbaşa sonuncu hissəyə baxmış olsaq, 17-də 12 vurulsun, 4-də 51. 51 ilə 17 -də ixtisar gedəcək, burada alınacaq 3. Daha sonra 4-də də 12 ixtisar gedəcək, burada alınacaq yenə yəni 3. 3-ü də isə vursaq 9 alınmış olacaq cavabımız olacaq A variantı. 69-cu sual. Verilən sözlər cütü arasında məntiqi əlaqəyə, analoji olan variantı, eee, analoji olaraq na tamam cütü tamamlayın. Zoologiya heyvanlar haqqında elmindir. Kinologiya isə itlər haqqında elmindir. Baxın, kin olduqda it olur, kine olduqda artıq kinolar haqqında elm olmuş olur. Deməli, əgər kinodursa, cavabımız olacaq B variantı it. 70-ci sual. Verilən sözlər cüt arasındakı yenə əlaqəni tapmalıyıq. Aksessuar, muncuq. Baxın, aksessuarlardan biri nədir? Muncuqdur. Meşkilərdən biri qalib deyil. Bunu 100% bilirik. Bişiklərdən biri heyvan deyil, heyvanlardan biri bişikdir. Artıcılıq pozulub. Çeyrədəklərdən biri gavalı deyil. Tərəvəzlərdən biri nədir? Kələmdir. Bu doğru. Dillərdən biri də lal deyil, yanlışdır. B variant doğru olmuş olacaq. Tərəvəzlərdən biri kələmdir. Aksessuarlardan biri də muncuqdur. 71-ci sual yazılıb ki, birinci rəqəmi ikinci rəqəminin 1/3-ü olan, üçüncü rəqəmi birinci ilə ikincinin cəmi olan Soncu rəqəmi isə ikincisindən 3 dəfə böyük olan 4 rəqəmli ədədin rəqəmlərinin cəmini tapın. Düşünək ki, baxın, bizim 4 rəqəmli bir ədədimiz var. Yazıb ki, birinci rəqəm ikincinin 1/3-ü olan. Əgər ikinci x-dsa, birinci nəyə bərabərdir? 1/3x-a bərabərdir. Daha sonra üçüncü rəqəmi birinci ilə ikincinin cəmidir. Deməli, üçüncü bərabərdir nəyə? 1/3x + x-a. 4-cü isə üçüncüdən 3 üç dəfə çoxdur. Yəni 4-cü də Daha sonra doğrusu heçənizdə ikinci də 3 dəfə çoxdur. İkinci bizdə x isə 4-cü olacaq 3x. Artıq biz x-in yerinə məni bir ədəd yazmalıyıq. Baxın 1 yazsaq x-in yerinə 1/3 x alınacaq. 1/3-ü də 1-ə vursaq 1/3 almış olacaq. Artıq 1/3-ü 1/3-ü biz rəqəm olaraq qaza bilmərik. Çünki 1/3 də rəqəm yoxdur. X-in yerinə 2 yazsaq alınacaq 2/3. 2/3 də rəqəm deyil. Deməli x yerinə 2 də yaza bilmərik. X-in yerinə 3 yazmış olsaq 1/3 vurulsun 3 bizə verə bilər 1-i x-in özü olar 3. Yenə 1 + 3 bizə verə 4-ü, 3 vurulsun 3 bizə verə 9-u. Biz artıq görürük ki, x-in yerinə daha böyük bir rəqəm yazsaq, bu gəlib 9-u kəsəcəyi üçün rəqəm olmuş olmayacaq. Deməli, x-in qiyməti oldu 3. Ədədim də olur 1349. Bizdən bunun cəmini istəyir, bu da bizə 17-ni vermiş olacaq. Cavabımız olacaq C variantı. İndi isə baxırıq 72-ci suala. Deməli, şəkil analizi ilə bağlı bir sual tipidir. Bu ikisinin cəmindən Sağda verilən şəkillər alınmalıdır. Demişdi ki, bu tip testlərdə variantlar arasındakı fərqləri ilə yetsək daha rahat şəkildə cavabımızı tapa bilərik. Məsələn, başlayaq hardan? A və B variantları arasındakı bir fərqi təyin etməyə çalışdıq. Hansı hissədə bir fərq görərik? Məsələn, baxın bu hissədə kiçik belə bir fiqurum var, hansı ki, o burada yoxdur. Hardadır? Baxın, qara nöqtədən gəlirəm sağa doğru, qalxıram yuxarı burda. Bunun baxın, həmin bu düz xəttin yuxarı sol küncündə. Deməli, baxın, bu düz xəttin yuxarı sol küncündə burada belə bir fiqur olmalıdır. Gəlirəm indi So variant hissəsində görə həqiqətən mənim burada belə bir şəklim var ya yox. Dedi ki, hardadır? Qara nöqtədən sağa doğru gəlib yuxarı qalxmalıyam. Burdan gəldim, yuxarı qalxdım, gördüm həqiqətən burada belə bir şəkil var. Deməli, əsas şəkildə verilibsə mənim baxın bu 2 dənə şəklimdə hər hansı birində mütləq olmalıdı. İkisində də ola bilməz. Əgər birinci şəkildə varsa, artıq ikinci şəkildə olmayacaq. Və ya birinci şəkildə yoxdursa, ikinci şəkildə mütləq olmalıdı. Qara nöqtədən sağa doğru gəlib qalxıram yuxarı. Baxın, bu hissədə verilməli idi belə bir xəttim, amma verilməyib verilməyibsə artıq nə dedim? Mütləq digər variantda verilməlidir. Baxaq görək doğru yerdən mi çəkmişik indi əsas. Baxırıq ki, bəli, doğru yerdədir. Burdan yuxarı qalxdıq, yuxarı sol küncdədir. Deməli, orada şəkil verilməyibsə, indi nə ol olsun? Baxın, bu isə bir şəkil, belə bir xəttimiz olmalı idi. Deməli, baxırıq cavab variantlarında hansında yox idi? B-də yox idi. B variantı yanlışdır. Daha sonra baxırıq hara? Məsələn, A variantı ilə E variantı arasındakı bir fərqə baxmış olsaq, baxın Həmin o xəttin altında bir düz xətt E variantda verilmiyib, amma həmin o vaxtımız əyri xəttinin altında baxın, bir düz xətt burada A variantında verilib. Yəni birbaşa baxmış olsaq da əsas şəkildə bizim orada bir xəttimiz var, onun altında, həmin xəttin altında bir düz xəttimiz var, amma o xətt də burada verilmiyib. Verilməyibsə verilməli idi, E variantı yanlışdır. Növbəti A qaldı, C və D variantları qaldı. A və C variantları arasındakı bir fərqə baxmış olsaq, baxın qara nöqtədən sağa doğru gələndə burada Sanki fiqurun bu hissəsi var, bu hissəsi. Amma A variantına baxın. A variantda verilən bu yuxarı hissəsi həmin hissədə yoxdur. Deməli, burada belə bir əyri bir xəttim var. Onun yarısı verilibsə də yarısı verilmir. İndi baxaq görək o xəttimiz bütövlükdə var və ya yoxdur. Qara nöqtədən sağa doğru gəldikdə sağ aşağıdan sol yuxarıya doğru əyri bir xəttim gedir. Qara nöqtədən sağa doğru gəldim. Baxın, bu nöqtədən başlayıb bura doğru bir xəttim. 70 olacaq sanki baxın belə bir vəziyyət alınmalıdır. Sanki yuxarı hissəsi burada var. Baxın aşağı hissə də verilmiş. Burda verililib. Deməli, bütün övüklükdə belə bir xəttim olmalı idi. Gəlirəm bura. Baxın, burdan başlayacaq. Baxın, belə bir xəttim olmalı idi. Baxıram ki, verilmiyib. Əsas, əsas şəkildə, əsas şəkildə verilmiyibsə, mütləq verilməli idi. Baxın, C-də yarısı var, yarısı yoxdur. C variantı yanlışdır. A variantında hamısı verililib. O xəttin deməli hələlik A variantı doğrudur. Aynə indi B variantı arasdakı fərqi, aynə D variantı arasdakı fərqə baxmış olsaq. Baxın, qara nöqtədən belə bir xəttin başlayır, amma burda qara nöqtədən belə bir xəttin başlamır. Diqqətə baxmış olsaq, qara nöqtələr artıq burada bu xəttimiz başlanğıc xəttimiz verilmişdir deyə, deməli artıq növbəti çəkildə verilməli değildi. Ona görə D variantı yanlışdır, A variantı doğrudur. Şəkilləri bir-birinin üzərinə də çəkə bilərsiniz, amma sizə halda bunu tövsiyə etmirəm, çünki bəzən fiqurları yenə yanlış çəksək cavabımız tamamilə yanlış ola bilər. İndi isə baxırıq 73-cü suala. Adətən 92-ni gördükdə də elə birbaşa tərs 29-u düşünmək lazımdır. Deməli, burada tərsə çevirmiş ola bilər nələrsə və kiçik ədədlərdən böyük ədədlər alınıbsa, dedik ki, burada adətən kvadratlardan istifadə etmiş olur. İndi 6-nın kvadratı bizə verir 36-nı, 4-ün kvadratı bizə verir 16-nı. 36 və 16-nın cəmi bizə 52-ni verəcək. Baxın, tərsi 25-i yazacaq bu hissə. Yenə 5 və 2-nin kvadratı. 5-in kvadratı 25, 2-nin kvadratı 4. Cəmi bizə 29-u verir, tərsi 92-ni yazır bura. Eyni qaydada 3-ün kvadratı 9, 80-in kvadratı 64. Toplasaq bizə 73-ü verəcək. Tərsisi də 37 -də olaraq yazılacaq cavabımız olur D variantı. Baxın, diqqətli olması cavab variantda A variantı 73-sə verilib, yanlışdır. Heç bir halda yanılıb baxın o variantı seçməyə meyl etməməlisiniz. Növbəti sualımıza baxırıq, 74-ün sualı yenə şəkil anazil ilə bağlıdır, bir az çətin görünə bilər, amma variantlara səhflərlə getsək, diqqətlə baxsaq tapa bilərik. İndi bəbəl variantlara sənifikatlara baxmış olsaq, məsələn A və B variantları arasında ki, hər hansı bir fərqi təyin etməyə çalışaq. Baxın elə diqqətlə baxsaq, sol aşağı küncdə burada xəttimizin biri var. A variantda hər ikisi verilib, B variantda isə baxın, sadəcə biri verilib. İndi əsas şəklimizə diqqətlə baxmış olsaq, baxın, həmin xətt burdadır. Bu xəttin bir hissəsi burada verilib, baxın, digər hissəsi isə burada verilib. Yəni bütövlükdə burada bir x olmalı idi. İndi baxırıq. Baxın, bu hissədə belə bir ximiz olmalı idi. Qara nöqtədən aşağıda Am burda xisimiz verilməyib. Verilməyibsə hər iki xəttimiz olmalıdı. B variantı yanlışdır. Daha sonra baxırıq, aynə C arasındakı hər hansı bir fəliqə. Baxın, qara nöqtədən sağa doğru gəldikdə aşağıda burda düz xəttimiz var. Sadəcə şaqil düz xəttdim. Am burda belə bir plus işarəsi verilib. İndi həm xəttin yerini, tam ortağını etməyə çalışaq. Baxın, hardadır? Qara nöqtədən sağa doğru gəldikdə baxın bu hissədə bir plusumuz olmalıdı. Düz xəttdir burdadır bir iş, paralel düz xətt, üfüqi düz xəttdir. Şaqil düz xəttə diqqətə baxmış olsaq, harda verilib? Digər düz xəttli isə baxın burada verilib. Qara nöqtədən sağa doğru gəlirik. Baxın bu xətti kəsəndən sonra burada belə bir xətt var olmalı idi. Həmin xəttin üstünə də baxın, burdan gəldik, aşağı düşüb də ki, sağa doğru gələndə baxın burada da belə bir xəttimiz var. Daha doğrusu orta hissəsində baxın, gəldik bura düşdük, orta hissəsində bir xəttimiz burada verilib. Şaqılı düz xəttimiz də burdadır. Bir plus alınır həqiqətən. Həmin plusun baxırıq ki, düz xəttli burada var. Üfüqi düz xəttli, şaqılı düz xəttli yoxdur. Deməli bütöv olmamalıdı, ancaq şaqılı düz xəttli olmalıdı. C variantı yanlışdır. A variantında şaqır düz xətt verilib, hələ ki doğrudur. İndi A və D variantları arasındakı bir fərqi baxmış olsaq, görək hansı hissədə fərqi görə bilərik. İndi diqqətlə baxmış olsaq, baxın, bu düz xəttdir. D-də bütövdür, A-da isə yarısı var, yarısı yoxdur. Hansı hissəsi yoxdur? Baxın, qara nöqtədən gəldikdə düzünə burdan aşağı düşən hissəsi verilmiyib. İndi həmin şəkildə baxırıq. Burada vermişək ki, görək bu xəttimiz verilib ya yox. Diqqətlə baxmış olsaq, burdan aşağı düşdükdə baxın, bu hissəsi verilib bütövlükdə. Amma yuxarı hissəsi verilmiyib. Deməli, yuxarı hissəsi olmalı, aşağı hissəsi olmamalıdır. D variantı artıq yanlışdır. Burada baxın bu hissə verilmişdir. Eyni zamanda E variantında da həmin hissə verilib. E variantı da yanlışdır. Deməli, doğru variantımız olacaq A. Sadəcə şəkillər arasındakı fərqlərlə rahat şəkildə cavabımızı tapa bildik. 75-ci sualla birinci hissənin yükününü təyin etmiş olacağıq. Bu sualla ilk hissəmiz yükünləşəcək. Digər hissəndə növbəti izafi tosunu görmüş olacaqsınız. 75-ci sualımız ardıcıllıqlar mövzusu ilə bağlı bir sual tipidir. Uzun bir ardıcıllıq verir. Uzun ardıcıllıqları azidən parçalamalıyıq. Baxın, düşünəcək 60-dan 3 səsə 8-ə -sə gəlməsi o qədər real deyil. Eyni zamanda isə 13-ə də gəlməsi o qədər real deyil. Deməli, parçalayacaqsa bu öhdətlərə bir baxacağıq. 60-dan sanki gəlib 55-i 5 vahid azalıb. Baxın, 3 sənəsini ötürdü. 55-dən yenə 3 sənəsini ötürəcək. Gələcək neçəyə? 50-yə. Baxın, 5 vahid yenə azaldı. Yenidən 3 sənəsini ötürəcək. Gələcək neçəyə? 5 vahid azası olacaq 45. Deməli, ikinci ədədim 45 olmalıdır. İkinci ədəd 45 olmayan variantlar silindi. Yəti olacaq yey. Hər dəfə arada 3 sən ötürürdüyə, yenə də arada 3 sən ötürməyə çalışacağam. Məsələn, ümid edəcəm ki, 3-dən gəlib necsəyə, 3-dən gəlib 3 dən arada ötürmüş olsam 18-ə. Daha sonra 18 28, 18-dən sonra 3-ün ötürüb gəlib 33-ə. Bu şəkildə baxmış olsaq indi. Bu məsələdə də bilməyəcəyəm, çünki 33-dən sonra yenə 3-ün ötürüb bura gəlməli idi. Heç onun axtarmağımıza ehtiyacı yoxdur. Amma daha asan görünür əslində davamı. 3-dən 8-ə 5 artdı, 8-dən 5 artdı oldu 13. Yenə 18-dən 5 artdı oldu 23, 23-dən 5 artdı orda 28. 33-dən daha sonra 5 artacaq, 38, 38-dən də 5 artıb olacaq 43, cavabımız olacaq 43 və 45 E variantı. Bunlarla da ilk sənin sonuna gəlmiş olduq, növbəti səhifəni zəmində dedim ki, növbəti səhifəni videosunda görmüş olacaqsınız.